Xalq artisti Arif Quliyev dəfin olunması üçün qəbirstanlığa gətirildi. Arif Quliyev xalq artisti Qaradağ rayonu ərazisində yerləşən Qurt Qapısı qəbirstanlığında dəfin olunur. Hazırda onu qeyd edim ki, pandemiya şəraitinə görə məhdud sayda ancaq insanlar gələ bilir dəfin mərasiminə və ancaq burada Arif Quliyevin yaxınları, ailəsi və dostları iştirak edirlər. Xatırladım ki, xalq artisti Arif Quliyev bugün gecə saatlarında dünyasını dəyişib koronavirus səbəbindən. Artıq o bir neçə müddət idi ki, yeni klinikada müalicə olunurdu, ancaq səhhəti ağırlaşmışdı və onu qurtarmaq mümkün olmadı. Ona görə də bugün gecə saatlarında dünyasını dəyişdi. Qeyd edim ki, 71 yaşı var idi Arif Quliyevin və mayın 16-sında 72 yaşı tamam olacaqdı. Yaşasaydı 72 yaşını qeyd edəcəkdi. Biz də öz növbəmizdə Allah rəhmət eləsin deyirik. Bizdən hələlik bu qədər.